Realdasız. Biz isə Realın özündən, yəni ofisindən məlumat veririk. Daha aydın desəm, bugün Real televiziyasının əməkdaşları da peyvənd olunur. Daha ətraflı məlumatı kanalımızın redaktoru Lalə Nurəddin qızı sizə məlumat verəcək. Lalə xanım, söz sizdədir, buyurun. Hər kəsə məlumdur ki, cari ilin yanvar ayının 18-dən Azərbaycanda koronavirusla mübarizə çərçivəsində peyvəndləmə prosesinə start verilib və bu mənada Azərbaycan bir çox ölkələri bu məsələdə qabaqlayır. Çünki yaxın 3 ay ərzində proses çox sürətlə davam edir. Müəyyən yaş qrupundan olan vətəndaşlar növbəli şəkildə vaksinasiya olunur. Jurnalistlər də belə deyək, güzəşli kateqoriya kimi bu siyahıya daxildir. Çünki bilirik ki, jurnalistlər də çox riskli bir iş prosesi ilə məşğul olurlar. Yəni, müxtəlif vətəndaşlarla görüşürlər. Bizim əməkdaşlara gəldikdə isə televiziya əməkdaşları da risk qrupuna daxildir. Ona görə ki, çəkilişlər, müəyyən ünvanlar, müxtəlif vətəndaşlarla təmasda olmaq, söhbətləşmək, danışmaq və bu mənada böyük risk altında olur həyatları. Eyni zamanda peyvəndləmə prosesində hər kəsin televiziya əməkdaşlarının kütləvi şəkildə qoşulması bir qədər çətindir, çünki hamını eyni vaxtda, eyni yerdə tapmaq olmur. Buna görə şirkətin rəhbərliyi, Real Təhlil və İnformasiya Mərkəzinin rəhbərliyi təbibə müraciət etdi və jurnalistləri, belə deyək, güzəşli kateqoriya kimi məhz bizim əməkdaşların peyvənd olması xahişini etdi. Və mən çox təşəkkür edirəm ki, təbib qısa müddət ərzində bu cavab müraciətə çox müsbət baxdı və bugün gördüyünüz kimi bizim əməkdaşlar da peyvəndləmə prosesinə qoşulublar və peyvənd olunurlar ki, sayımız da kifayət qədər çoxdur gördüyünüz kimi kadrlardan da görünür və yeri gəlmişkən fürsətdən istifadə edərək mən hər bir Azərbaycan vətəndaşını koronavirusla mübarizə çərçivəsində peyvəndləmə prosesinə xüsusi maraq göstərməyə çağıram. Çünki ölkə başçısında necə səsləndirdiyi kimi biz birlikdə güclüyük, sosial məsafə, tibbi gigiyenik vasitələrdən istifadə bizi koronavirusdan qoruyursa, peyvəndləmə prosesi də bir qədər də bizi bu virusla yoluxmaqdan sığortalamış olacaq. Təşəkkür edirəm. Çox sağ olun. Əziz tamaşaçılar, məlumunuzdur ki, biz birbaşa efirlər vasitəsilə mütəmadə olaraq peyvəndləmə prosesindən sizə məlumatlar çatdırırdıq və ölkədə koronavirusa əleyhinə vaksinasiya prosesi çox sürətlə davam edir və hazırda yanımda təbibin departament rəhbəri Aygün Əliyeva var və Aygün xanımdan indi xahiş edəcəyik ölkədə vaksinasiya bağlı prosesin hansı yerdə olduğu haqqında bizə məlumat versin. Aygün xanım, buyurun. Hər vaxtınız xeyir olsun. Bugün bildiyiniz kimi biz Real TV-dəyik sizin dəvətinizlə və artıq məlumunuz var ki, 3 aya yaxındır ki, ölkəmizdə bu proses uğurla davam eləyir. Strategiyaya uyğun olaraq 65 yaşdan yuxarı, 50 yaşdan yuxarı, 40 yaşdan yuxarı əhali qrupları, eyni zamanda tibb işçiləri artıq kütləvi şəkildə bu prosesə cəlb olunub. Vaksinasiyanın əsas məqsədi odur ki, biz tez bir zamanda insanlarda kütləvi immuniteti yaratmaqla bərabər infeksiyanın yayılmasını məhdudlaşdıraq və ağırlaşma hallarının, ölüm hallarının qarşısını alaq. Bugünə qədər 1 milyon 200 milyon artıq vaksin artıq əhali qruplarına tətbiq olunub. 800 mindən artıq vətəndaşımız birinci dozanı qəbul eləyib, 400 mindən artıq vətəndaş isə ikinci dozanı qəbul eləyib. Hələ ki, ölkəmizdə Çinin Sinovac şirkətinə məxsus olan Coronavac vaksindən istifadə olunur. Bu vaksin etibarlı, sınanmış, inaktiv platformada hazırlanıb və aprelin ikisindən başlayaraq bu prosesi daha da sürətləndirmək məqsədi ilə təbib tərəfindən səyyar briqadalar təşkil olunub. İlk öncə biz dövlət qurumlarından gələn müraciətləri nəzərə aldıq. İlk səyyar briqadamız Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyində oldu. Daha sonra Azərişıq Açıq Səhmdar Cəmiyyətinin, Azərqaz İstehsalat Birliyinin, Dövlət Neft Şirkətinin, Dövlət Turizm Agentliyinin və digər dövlət qurumlarının əməkdaşları üçün bu proses təşkil edildi. Bugünə qədər 2000-dən artıq dövlət qurumunun əməkdaşı könüllü şəkildə öz iş yerindən ayrılmadan vaksin olunublar. Artıq bu həftədən başlayaraq isə özəl qurumlardan, televiziyalardan müraciətlər bizə daxil olub. Artıq 3 gündür biz mətbuatı məlumatlandırmışıq. Mətbuat şurasında müxtəlif mətbu orqanlarda çalışan əməkdaşlar üçün bu proses təşkil edilmişdi. Bugünə qədər 200-dən artıq mətbuat nümayəndəsi mətbuat şurasının təşkil etdiyi tibbi məntəqədə vaksin olunub. Bugün də bu proses davam eləyir. Amma ayrı-ayrılıqda televiziyalardan da bizə müraciətlər daxil olub və bugün sizin dəvətinizlə buradayıq. Bugün Real televiziyasının 100-ə qədər əməkdaşı
vaksinasiyaya cəlb olunacaqlar. Növbəti günlərdə digər özəl təşkilatlardan da gələn müraciətlər nəzərə alınacaq. Jurnalistlər bizim üçün də çox həssas bir qrupdur. Çünki onlar istər 44 günlük vətən müharibəsində, istərsə də pandemiyayla mübarizədə bizimlə çiyin-çiyinə hər zaman mübarizə aparıblar. Ona görə də onların sağlamlığı da bizim üçün çox önəmlidir. Ümumiyyətlə, əhalidə olan bu inam, cəmiyyətdə olan vaksinasiyaya qarşı bu maraq bizi çox sevindirir. Çünki tibbi qanun uyğunluqlara görə yalnız əhalinin 3/2 hissəsində immunitet yarandıqdan sonra biz epidemioloji sabitliyi haqqında danışa bilərik. Düşünürəm ki, bu prosesin səyyar briqadalarla sürətləndirilməsi yaxın aylarda öz müsbət nəticəsini verəcək. Təşəkkür edirik. Çox sağ olun. Uğurlar sizə. Sonda onu qeyd edim ki, elə mən də sizin də sağlaşdıqdan sonra birinci doza peyvəndi vurduracağam və hər kəsi də burdan peyvənd olunmağa çağırıram. Ona görə ki, bu bəladan qurtulmaq üçün vaksinasiya və profilaktik qaydalara əməl etməkdən güclü silahımız yoxdur. Məndən hələlik bu qədər.